biri ola təsvir edib yazasan. Sözlərlə rəssamlıq edəsən ona. Qaşı gözü kömür ola, qapqara. Yazanda qələm də vurulu ona. Biri ola, arzubu tamamlaya. Axtardığın hər şeyi tapasan onda. Dərdivi dinləyə, səni anlaya, vəfası itməyə, qaçməyə sonda. Biri ola, o güləndə güləsən. Hörmətin saxlayıb, qədrin biləsən. Xoşbəxt bir həyatı bir tamamlayıb, qocalıq gələndə bir göləsən. Biri ola, əsmər ola sevəsən. Qaşı gözü qara ola, hər baxanda öləsən. Biri ola, hər üzünə baxanda gözlərində öz əksini görəsən. Biri ola, adını bilməyəsən. Üzünə baxanda sevgin oyana. Biri ola, hərdən bir görməyəsən, görməyəndə lap ürəyin dayana. Biri ola, sevgisindən qanad açıb uçasan, məsafələr yaranmaya arada. Biri ola, bir sözü ilə hara desə qaçasan, ürəyində belə istək yarada. Biri ola, uzun saçlı, qələm qaş, gözü dərya yanağında qəmzəsi, o birindən qismət ola mənə kaş, ədası ilə qısqandıra hər kəsi. Biri ola, gözəlliyi dastan ola dillərə, əzizliyi dəyməyəsən xətrinə. Biri ola, bənzədəsən təzizil güllərə, qoxlayasan, doymayasan ətrinə.